1 iyun uşaqların beynəlxalq müdafiəsi günü kimi tarixə düşüb və bilirsiniz ki, Azərbaycanda da istər dövlət tərəfindən, istər də cəmiyyət tərəfindən uşaq hüquqları çox böyük diqqət mərkəzindədir və elə bu münasibətlə də noyabr ayında 5-ci uşaqların beynəlxalq forumu keçiriləcək və bunu bugün mənim səsim, mənim hüquqlarım tədbirində daha geniş açıqlandı və bu münasibətlə də istərdim ki, tədbirin daha ətraflı məlumatlarını Ailə, Qadın, Uşaq Komitəsinin sədri Bahar xanım Muradovadan alaq. Buyurun, Bahar xanım. Bugünkü tədbir haqda istərdim ki, qısa məlumat verəsiniz. Bugün 1 iyun Beynəlxalq Uşaq Hüquqlarının Müdafiəsi günüdür. Bu münasibətlə biz ənənəvi olaraq hər il eyni ad altında keçirilən mənim səsim, mənim hüquqlarım mövzusunda konfransa toplaşmışıq. Söyləməliyəm ki, konfransda sizin də gördüyünüz kimi həm canlı iştirak edən, həm də Respublikanın 76 regionundan 94 uşaq olmaqla iştirak edirlər və biz hal-hazırda canlı konfransın keçirilməsi mərhələsindəyik. Konfransın əsas məqsədi əlbəttə ki, ilk növbədə bütün uşaqları bu bayram münasibətlə təbrik etmək, bugünə qədər görülmüş işlər, uşaq hüquqlarının əlçatanlığının təmin olunması, qorunması, onların iştirakçılığının, təmsilçiliyinin təmin olunması istiqamətdəki qanunvericilik, bu sahədəki olan uğurlar, nailiyyətlər, eyni zamanda mövcud problemlər, eləcə də onun yerinə yetirilməsi üçün effektiv mexanizmlərin işi, onların gördüyü işin nəticələri barədə fikir mübadiləsi aparılır və əlbəttə ki, uşaqların söylədiyim o iştirakçılığının təmin olunmasının əsas nümunəsi olan artıq 5-ci forumunun keçirilməsi nəzərdə tutulan Ümumi Respublika Uşaq Forumudur ki, 2009-2017-ci illərdə 4 belə forum keçirilmişdir və uşaqlar burada adı çəkilən bütün məsələlər ətrafında böyüklərlə birgə müzakirələr aparmış və onların qarşısında vəzifələr qoyaraq bu və ya digər məsələlərin həm qanunverici səviyyədə, həm də icra prosesində nəzərə alınmasını bizə tövsiyə etmişlər və deyim ki, bu illər ərzində də onlar müəyyən mənada öz əksini tapmışdır. Məsələ uşaqların forumlarda qaldırdığı bir çox məsələlər bu yaxınlarda Cənab Prezident, yəni ötən il 2020-ci ildə imzaladığı uşaqlara dair strategiya və onun əsasında hazırlanmış 1-ci milli fəaliyyət planında öz əksini tapıb və biz artıq bu proseslərin icrası mərhələsindəyik və indiki halda bugün həm bu məsələlərə bir qayıtmaq, eyni zamanda 1-ci forumun startını vermək məqsədi ilə keçirilib bu təşkilat, daha doğrusu bu bugünkü konferans və hazırda deməliyəm ki, bu konferansa hazırlıq prosesində onun təşkilatçıları UNICEF, Regional İnkişaf İctimai Birliyi və əlbəttə ki, Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsidir. Biz hər zaman Heydər Əliyev Fondu ilə bu konforumları hazırlıq prosesini və keçirilməsini icra etmişik. Bu dəfə də belə olacaqdır və iyul ayından artıq regionlara səfərlər başlayacaq, uşaqların seçim turları həyata keçiriləcək və məsələlər, problemlər öyrəniləcək, ümumiləşdiriləcək və həm forumun gündəliyi, həm də iştirakçıları ilə bağlı qərarlar veriləcək və noyabr ayında isə əlbəttə ki, Ümumi Respublika Forumu onu keçirməyə planlaşdırıq. Bahar xanım, bir məsələyə də toxunmaq istərdim. Bildiyimiz qədəri ilə bugün şəhid övladları ilə də, uşaqları ilə də yəni görüşlər olacaq. Cənab Prezidentin də görüşü planlaşdırılırdı, bəlkə də hazırda baş tutur. Amma bir məsələyə də toxunmaq istərdim ki, təbii ki, uşaqlarla bağlı gündə bu məsələlərə toxunmaq biraz acı verir insana. Amma ki, bir neçə illər əvvəl Xocalı hadisələrində uşaqlar da terrorun qurbanı olur. Yəni, daha sonra 44 günlük vətən müharibəmizdə Gəncə terroru, Bərdədə olan, Tərtərdə olan. Yəni, beynəlxalq müstəvidə Ermənistana yəni cavablandırmaqla bağlı komitədə hansısa bir işlər görülübmü, müraciətlər olunubmu? Biz müntəzəm olaraq bu hadisələrin baş verdiyi prosesdə, ondan əvvəl əlbəttə ki, Xocalı hadisəsi və 1-ci Qarabağ müharibəsi zamanı itkilər və onların içərisində uşaqlara, qadınlara yönəlmiş məsələlərlə bağlı davamlı olaraq beynəlxalq ictimaiyyəti məlumatlandırmalı və məlumatlandırmış və Ermənistana müvafiq təzyiqlərin göstərməsini tələb etmişik. Çox təəssüf ki, digər məsələlərdə olduğu kimi bunda da beynəlxalq ictimaiyyət susqunluq nümayiş etdirmişdi, amma bu vətən müharibəsi dönəmində isə vəziyyət daha qəbul edilməz bir hala gəlib çıxdığı üçün. Çünki döyüşlər gedən ərazidən qat-qat uzaqda, Gəncədə, Bərdədə, Tərtərdə, digər rayonlarda raket atəşinə məruz qalan ailələr, həlak olan qadınlar, uşaqlar, yaşlılar,
bütün bunlar əlbəttə dözülməzdir və komitə ilə Vətən müharibəsinin girişi zamanı bir neçə dəfə beynəlxalq təşkilatlara bununla bağlı müvafiq müraciətləri göndərdi, bəyanatlarını göndərdi və Ermənistanın bu hərəkətlərini durdurması üçün müvafiq təsir mexanizmlərindən istifadəsini tələb elədi. Və indiki halda da bu məsələ gündəmdə qalır, çünki Ermənistan tərəfi nəticə çıxarmamış, onun üzərində qazandığımız qələbədən və özlərinin uğradığı acınacaqlı bir məğlubiyyətdə nəticə çıxarmamış, yenə də revanşist hərəkətlər nümayiş etdirməkdədirlər. Odur ki, mən düşünmürəm ki, onlar müharibənin nəticəsindən dərs götürüblər. Ona görə də biz bütün istiqamətlərdə həm əmlakımıza, həm ərazimizə, həm insanlarımıza, həm də gələcəyimiz olan uşaqlarımıza qarşı törədilmiş bu qəsdlərdən, bu hərbi cinayətlərdən, bu soyqırım cinayətlərindən geri durmayacağıq və əlbəttə ki, Ermənistanın bir dövləti olaraq və onların siyasi rəhbərliyinin bir fərdi olaraq eyni zamanda bu atəşləri açmağa əmr verən hərbiçiləri bir hərbiçi olaraq məhkəmə qarşısına gətirmək üçün lazım olan bütün addımları atacağıq və Dövlət Komitəsi bununla bağlı işləri davam etdirir. Təşəkkür edirəm Bahar xanım, çox sağ olun və qeyd etmək istəyirəm ki, Real Intervyuda Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Bahar Muradova idi. Qeyd edim ki, 1 iyun Beynəlxalq Uşaqların Müdafiəsi günüdür və bu münasibətlə bütün uşaqları təbrik edirik. Uşaqlar bizim gələcəyimizdə pandemiyasız, xəstəliksiz, terrorsuz, müharibəsiz həyat arzu edirik.